Buyur Yasin, danış dersin. Ne öğrenmiştik? Dersimiz ne olmuştu? Ayı ve dostları. Ayı ve dostları. Buyur danış. Seher aylar idman etti. Tek çaydan başka ayı uykudan durmak istemedi. Hayvanlar dedi, böyle olmaz. Günden güne tembelleşirsen. Bir gün böyle, bir gün hele. Meşede yangın başladı. Hayvanlar kaçmaya başladı. Tek çaydan başka ayı kaçabilmedi. Meşenin şir kralı dedi, eğer sen idmanla meşgul olsaydın, böyle vaziyette düşmezsin. Al, bu da sana ders. Aha, bəs ayının yanğından uzaqlaşdırılmasına, yanğın olan yerdən uzaqlaşdırılmasına kim kömək elədi? Dostları. Necə apardılar ayını? Ay necə, niyə getmək istəmirdi? Qaça bilmirdi. Ay nə etmək istəyirdi? Yatmaq istəyirdi. Ayı yatmaq istəyirdi. Bəs uşaqlar, biz ayıya hansı adı verə bilərik Xədicə? Ayı necə heyvan idi? Tənbəl. Tənbəl heyvan idi. Demək, biz nə etməliyik ay uşaqlar? Biz də idman etməliyik. Biz tək heyvanlardan orada söhbət getmir ki ay uşaqlar. Aha, yəni bizə nə demək istəyir uşaqlar? Biz mətni oxuyanda nəyi başa düşürük? Bizə nə demək istəyir mövzu ilə? İdman etməliyik. Başqa? Aha, yaxşı. Sağlam olmaq üçün təkcə idman mı etməliyik? Yalnız idman etməklə sağlam olmaq olar? İdman etmək üçün ciddi olmalıyıq, qaça bilərik. Yalnız idman etməklə sağlam olmaq olar, xanım? Yaxşı, mən idman edirəm, amma düzgün qidalanmıram. Yuxu rejimim düzgün deyil. Axşam saat üstə yatıb, səhər sabah saat 12-də dururam. Belə sağlam olmaq olar? Sağlam olmaq üçün yuxu rejiminə, qidaya, bəli, idmana, idman etməyə, hərəkət etməyə diqqət etmək lazımdır.